Hamı ya salamlar əziz dostlar, mən Viking Sonal, Paranormal Activity Lost Soul oyuna davam edirik. İndi baxaq görək başımıza bu dəfə nələr gəlir, nələr olur. Çox uzatmadan başlayaq. Deməli biz indi hal-hazırda bura keçə bilmərik. O. Amma bir şeyimiz çatışmır, onu götürək. İndi olur hal-hazırda amma... Çatışmamazlığımız var. Bir şey daha göstereyim size. Mən oynamıştım, düzü oyun attı da mən de. Buraya retro halda olur ama oynamaq olur en azından. Disin qabağımızı böyük ihtimalda bir dənə kağız çıxacaq. Buradan götürərsiz onu. Mən götürmüşəm, ona görə bilirəm. Mən əsas buna görə gəlmişəm bura. Hər neysə gedirik. Həqiqətən də filmdə gördüyümüz yerlərlə eynidir də bura. Aha, fanarikimiz. Axara düşdü. Mən şəxsən E-yə basmadım. Kimin başıdı görəsən? Yazının başı qopub da. Kim kəllə paça istəyir? Şeylərimiz. De bu kağızı deyirəm sizə. Hər nəyəsə az danış. Yazıq nə günə düşdü ya. Oh-oh. Nə vaidə tez ol. Deməli sertifikat. Tez ol da növbəti şeyi ver.
Hediye. Allah hediye. Ve salamdı. Bunu eləməkdənsə ən salamatı dua oxusaydı daha yaxşı olardı. Əminsən? Heç xoşum gəlmədi də. Yazı bədbaxt olub. Gör. Heç bir şey bitməyib hələ. Bu üstümüzə ya. Məncə bu filmdən əvvəlki hadisədir ya bu. Drum roll please. Our big front yard in front of our brand new house. Hell yeah. Hey, honey. Check this out. It's a box of videotapes. Huh. VHS. Blake number 5, huh? Və salam. Oyunumuzu bitirdik. Məndən bu qədər. Sağ olun, salamat qalın, üzü yaxşı baxın. Kanala abunə olun, like atın. Başqa da qorxulu oyun var. Onu da çəkəcəm inşallah. Bu səfərki Türk istehsalı bir oyundur. Özünüz görərsiniz. Sağ olun.